Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin 29 sentyabr 2022-ci il tarixli sərəncamı ilə 2023-cü il ölkəmizdə Heydər Əliyev ili elan edilib. Əsası xalqımızın ümumili lideri Heydər Əliyev tərəfindən qoyulan rabitə sahəsinin inkişafı müasir mərhələdə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ulu Öndərin Respublikaya rəhbərlik etdiyi dövrlərdə rabitənin gələcək inkişafı üçün bir sıra mühüm qərarlar qəbul edilib. Ali və orta ixtisas təhsili müəssisələrində müvafiq ixtisaslar üzrə mütəxəssislərin hazırlanması üçün maddi texniki baza yaradılıb. Ölkə iqtisadiyyatının inkişafına qoyulan investisiyaların tərkibində telekommunikasiya sahəsinin həcmi ilbəil artıb. 1993-cü ilin avqustunda Azərbaycanla Amerika qitəsi arasında birbaşa rabitənin yaradılmasına imkan verən Peyk rabitə sisteminin açılışı zamanı çıxışında ümumi lider demişdi. Telekommunikasiya, rabitə, əlaqə böyük əhəmiyyətə malik olan bir sektordur. Bu sektorda bizim nailiyyətlərimiz Azərbaycan iqtisadi əlaqələrini, insani əlaqələrini, bütün dünya ölkələri ilə əlaqələrini və bütün Azərbaycan Respublikasının həyata keçirəcəyi siyasəti dünya miqyasında bildirmək üçün çox əhəmiyyətlidir. Və çıxışımın əvvəlində dediyim kimi, bizim uğurlu inkişafımızı şərtləndirən, sabitliyi şərtləndirən, cəmiyyətdə xoş əhval rüyəni formalaşdıran bizim siyasətimizdir və addımlarımız. Və nəyi demişiksə, onu da eləmişik. Bir dənə də icra edilməmiş vəd yoxdur. Heç kim bunu tapa bilməz. Teknofest, ilm, inkişaf, bilik, texnologiya bayramıdır. Və Teknofestdə iştirak edən gənclər əminəm ki, bu tarixi günü hər zaman yadda saxlayacaq.